لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد, keçən dərs İbn Abbas radiyallahu anhümədən gələn hədisi və Peyğəmbər sallallahu aleyhi və səlləmin ona olan tövsiyəsini götürdü. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İhfazillah, Allahı qoru. Allahı qoru deyəndə bura nə daxildir? İzah. Ha, bir də açıqla, biraz da genişlən. Əmirlərini qadağalarını və hədlərini qorumaq. Yəni, əmirlərini yerinə yetirərək və qadağalarından çəkinərək və hədlərini aşmayaraq qorumaq. Yəni, Allaha qoru deyəndə qəsd olunan nədir? Allahın əmirlərini yerinə yetirmək, qadağalarından çəkinmək və hədlərini aşmamaq. Və əmirlər içərisində qorunması ən əzəmətli olan nədir? Namaz. Namaz. Ən əzəmətli əmir nədir? Namazdır. Allah Teala buyurur ki, "Hafizu alə-salavati vəs-salatil-vusta." Yəni, namazlarınızı mühafizə edin, namazlarınız üzərində möhkəm olun. Və həmçinin dəstəmazın qorunması və həmçinin adların qorunması, bu da yəni qorunması lazım olan məsələlərdəndir. Və həmçinin baş və başda olanları qorumaq deyildiyi zaman nə qəsd olunur? Göz, qulaq və dil. Və qarnı qorumaq, qəlbi və qarına haramın daxil olmasını qorumaq. Yahfaluka. Əgər sən Allaha qorusan, yəni bu forma əmirlərini yerinə yetirərək, qadağalarına çəkinərək və hədlərini aşmayaraq Allah səni qoruyar. Yəni, bu o deməkdir ki, əgər insan Allahın hədlərini qoruyaraq haqlarına riayət edərsə, yəni mükafatı da əməlin növündən olacaqdır. Mükafatı nə olacaq? Etdiyi əməlin növünə uyğun olacaq. Yəni, o qoruduğuna görə Allah da nə edəcək? Onu qoruyacaqdır. Çünki əl-cəzəu min cinsil əməl, mükafat əməlin növünə uyğundur. Necə ki, Allah Teala Quranda buyurur, fəzkuruni əzkurkum, məni zikr edin, mən də sizi zikr edim. Yəni, insan zikr etdiyinə görə o kimin zikrini qazanır? Allahın yəni zikrini qazanır. Əgər insan Allahın haqlarını qoruyarsa, yəni əmirləri, qadağaları, Allah Teala bəndənin sağlamlığını, həmçinin gücünü, ağlını və nəyini qoruyar? Malını da qoruyar. Və hətta insanın salihliyinə görə Allah Teala onun evladını da nədir? Evladını da qoruyur. Və həmçinin bura daxildir Allah Teala'nın qorumasına onu hər bir şərdən qorumaq. Kim ona əziyyət vermək, bir pis iş istəyirsə, cinlərdən və insanlardan Allah Teala'nın o insanı nə etməsi? Qoruması. Və həmçinin bura daxildir, bu da ən şərəflisi və ən üstünü olan nədir o? Allah Teala'nın bəndənin nəyini qoruması? Dinini qoruması və o həyatda onun imanını həlak edici şübhələrdən, azdırıcı bidətlərdən və haram şəhvətlərdən onun etməsi, qoruması və hətta onu ölüm vaxtında əcəli gəlib çatdığı o Allah Teala'nın o bəndəsini qoruması. Yəni Allah Teala o bəndəsinin canını İslam üzrə alar. İslam üzrə. O bəndə ki, Allah-u Teala'nın əmirlərini qoruyub,
Allah Teala onun canını nə üzrə alar? İslam, yəni iman üzrə alar. Və həmçinin yəni bəndə müəyyən bir iş dalınca gedirsə və o işin də, o işini əldə edə bilməməsi də bir növ onun üçün nə ola bilər? Yəni Allah Teala'nın lütfü, mərhəməti ola bilər. Və sonra hədisdə keçdi ki, Allahı qoru, Allahı qarşında taparsan. Hər insan Allahı qoruyarsa əmirlərini, yəni Allah Teala yəni onunla bərabər olar. Yəni bu bərabərlik deyildiyi zaman hansı bərabərlik qəsd olunur? Xüsusi bərabərlik. Yəni Allah Teala'nın yəni quluna kömək etməsi, onu qoruması və onu gücləndirməsi və onu yönətməsi. Və həmçinin hədisə keçdi ki, Allahı firavan vaxtında tanı ki, o səni nə vaxt tanısın? Yəni şiddət vaxtında tanısın. Əgər Allah Teala, yəni əgər insan yəni Allah Teala'dan qorxarsa və hədlərini qoruyarsa və haqlarına riayət edərsə, firavan vaxtında və sağlamlıq vaxtında, sağlam olduğu halda yəni Allah Teala yəni onu çətinlikdə və şiddət anında ona nicat verər və onu qoruyar. Bununla bəndə ilə Allah arasında yaranır yəni xüsusi mərifə, yəni xüsusi tanışlıq, o bilgi yaranır və bu tanışlıqda nəyi vacib edir? Allah Teala'nın onu sevməsini və onun dualarının qəbul etməsini. Sonra elə burada danışaq. Və qavlu sallallahu aleyhi və səlləm İzə səəltə fəsəlilləh. İstədiyin zaman Allahdan istə. İstədiyin zaman Allahdan istə. Əmara bi ifradilləhi əzzə və cəllə bi sual. Və nəhə ən sual qeyrihi minəl xalq. Yəni, burada Peyğəmbər sallallahu aleyhi və səlləm İbn Abbas radiyallahu anhüməyə əmr edir ki, yalnız Allahdan istəməyi. Yəni, istəkdə Allahı təkləşdirməyi əmr edir. İstəkdə Allahı təkləşdirməyi və Allahdan qeyrisindən istəməkdən onu çəkindirir. Və Allah Teala özündən istəməyi əmr edərək Nisə surəsi 32-ci ayəsində buyurmuşdur. وَاسْأَلُ اللّٰهَ مِنْ فَضْلِهِ Yəni, Allahın lütfündən, fəzilətindən istəyin. Və hədisdə də gəlir, Tirmizdə keçən hədisdə İbn-i Masud radiyallahu anhudan سَلُ اللّٰهَ مِنْ فَضْلِهِ فَإِنَّ اللّٰهُ يُحِبُّ أَنْ يُسْأَلُ Yəni, Allahın lütfündən istəyin, çünki Allah Teala istənilməyi sevir. Və başqa hədisdə gəlir Əbu Hüreyrə radiyallahu anhudan Mən lə yəsəlilləhə yağdab aleyhi Yəni, kim Allahdan istəməsə Allahın ona qəzəbi tutar. Yəni, Allah Teala özündən istəməyənə qəzəblənir. Hətta başqa hədisdə gəlir Yəsəl əhədukum rabbəhu həcətəhu kulləhə Hətta yəsələhu şis'an əlihi idən qata Yəni sizdən biri hər bir ehtiyacını Allahdan istəsin Hətta ayaqqabının bağı qırıldığı zamanda onu yəni Allahdan istəsin Yəni bu barədə hədislər çoxdur Və həmçinin insanlardan istəmək barəsində qadağan gələn hədislər də Səhih hədislər də çoxdur. Həmçinin sahabələrdən bir dəstəsi Peyğəmbər sallallahu aleyhi və səlləmə bəyət etmişlər ki, heç bir şey insanlardan istəməyəcəklər. İnsanlardan heç bir şey istəmək barəsində Peyğəmbərə bəyət etmişlər. Onlardan Əbu Bəkir, Əbu Zər və Səvbən وَكَانَ أَحَدُهُمْ يَسْقُطُ سَوْدُهُ اَوْ خِطَامُ نَاقَتِهِ فَلَا يَسْأَلُ أَحَدًا أَنْ يُنَاوِلَهُ Və onlardan birisinin qamçısı və yaxud da dəvənin yüyəni düşərdi, heç kəsdən istəməzdi ki, onu ona versin. وَعَلَمْ أَنَّ سُؤَالَ اللَّهِ تَعَالَ دُونَ خَلْقِهِ هُوَ الْمُتَعَيِّنُ عَقْلًا وَشَرْعًا Və sən bil ki, insanın Allahdan istəməsi, tək Allahdan istəməsi, ağıl və şəriət tərəfdən vacib olan budur. Və zəlikə min vücuhin mütəəddidə. Nəyə görə? Bu bir neçə tərəfdən, yəni bunu vacib edir, yalnız Allah-u Teala'dan istəməyi, ağıl və şəriət tərəfdən. Bunlardan
ennessu'al fihi bazlu lima'il vecihi ve zillatun lis-sa'il. Çünkü istemekte ne var? İstemekte insan üzünün suyunu tökmesi ve o isteyenin bir növ zelilliği var. Yani isteyen insan istediğinin karşısında bir növ zelil olur. وَذَٰلِكَ لَا يَصْلُحُ إِلَّا لِلَّهِ وَحْدَهُ. Ve bu da tek olan Allah'tan başkasına olmaz. Yani insan üzünün suyunu tökmesi, yani o zelil olması yalnız tek olan Allah için olar. فَلَا يَصْلُحُ ذُلُّ إِلَّا لَهُ بِالْعِبَادَةِ وَالْمَسْأَلَةِ. Yani zelil olmak ibadetle, istemekle yalnız onun için olar. Allah için. وَذَٰلِكَ مِنْ عَلَامَاتِ الْمَحَبَّةِ الصَّادِقَةِ. Ve bu da doğru, sadik mehabbetin, sevginin alametlerindendir. Yusuf ibn Hüseyin soruşulur ki, مَا بَالُ الْمُحِبِّينَ يَتَلَذَّذُونَ بَذْلَهُمْ فِي الْمَحَبَّةِ ذُلُّ الْفَتَى فِي الْحُبِّ مَكْرَمَةٌ وَخُضُوعُهُ لِحَبِيبِهِ شَرَفٌ. Ondan soruşurlar ki, ne olup diye sevenler, yani sevdikleri yolda, yani hecladiklerine göre lezzet alırlar ve o da bir şehir deyir. Deyir ki, cavan oğlanın, cavanın sevgide zelil olması bir növ mekrama derecedir ve onun da itaatkarlığı, sevdiğine itaatkar olması şereftir. Yani insanın Allah'a itaat etmesi onun için bir şereftir. وَهَذَا ذُلُّ وَهَذِي الْمَحَبَّةِ لَا تَصْلُحُ إِلَّا لِلَّهِ وَحْدَهُ. Yani böyle bir sevgi ve böyle bir zelillik yalnız Allah için olar. وَهَذَا هُوَ حَقِيقَةُ الْعِبَادَةِ الَّتِي يَخْتَصُّ بِهَا الْإِلَٰهُ الْحَقِّ. Ve hak ilahın has olduğu, ona has olan hakiki ibadet de elə budur. İmam Ahmed rahimehullah'tan gelen rivayette de o duasında böyle deyirdi. Allahumma kama sumta vecihi anis sucudi li gayrika fasunhu anil mes'alati li gayrika. Allah'ım, sen benim üzümü senden başkasına secde etmekten koruduğun kimi ve beni ve üzümü senden başkasından istemekten de koru. Necə ki, mənim üzümü qorudun, səndən başqasına səcdə etməkdən və həmçinin onu səndən qeyrisindən istəməkdən də qoru. Nəyə görə? Yəni, yenə tək Allahdan istəmək, yəni, vacibdir. Səbəblərdən də biri odur ki, ənnə fi sualillə ubudiyyə azimə. Yəni, Allahdan istəməkdə, istəmək, yəni, əzəmətli bir ibadət və qulluqdur. لِأَنَّا اِظْهَارٌ لِلْاِفْتِقَارِ اِلَيْهِ. Çünkü istemekte ne var? İnsan öz mühtaçlığını izhar etmesi var. وَاَعْتِرَافْ بِقُدْرَةِ عَلَى قَضَاءِ الْحَوَائِجِ. Ve hemçinin bununla itiraf edir ki, o istediyen Allah-u Teala onun ihtiyaclarını ödemeye kadirdir. وَفِي سُوَالِ الْمَخْلُقُ ظُلْمٌ لِأَنَّ الْمَخْلُقُ عَاجِزٌ. Ama mahlukdan istemek ise zulümdür. Çünkü mahluk insana menfaat getirmekten ve ondan zararı savuşturmaktan, def etmekten acizdir. فَكَيْفَ يَقْدِرُ عَلَى ذَٰلِكَ لِغَيْرِهِ وَسُؤَالُ اِقَامَةٍ لَهُ مَقَامُ مَنْ يَقْدِرُ وَلَيْسَ وَبِقَادِرُ. Elə bilir ki, senin mehlukdan istemeyin onu qadir olanın məqamına, yerinə sen onu qoymağındır. Ve o da buna qadir deyil. Ve buna da bu manaya delalet edir. Sahih Müslim'de geçen hadis, Ebu Zer radiyallahu anhudan Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Ya ibadî, lev enne evvelakum ve ahirakum ve insakum ve cinnakum qamu fi sa'idin vahidin fesealuni fe'atıytu kulle insanin mes'eletehu ma naqasa zâlike mimma indi illa kema yankusul mihyatu ila udkhila fil bahri. Ey qullarım, əgər sizin əvvəliniz, yəni birinciniz və axırıncınız, insanınız və cininiz, hamınız, yəni bir düzənlikdə duraraq məndən istəsəniz, hər birini istəyini versəm, yəni bu mənim mülkümdən heç nə azaltmaz. Necə ki, bir iynə dənizə batırıldıqda dənizdən azaltdığı kimi, yəni mənim mülkümdən heç nə yəni azaltmaz. فكيف يسأل الفقير العاجز ويترك الغني القادر. Yəni belə olduğu halda necə insanlar, yəni ehtiyaclı olan, aciz olan kimsədən istəyirlər, amma qadir olanı, möhtacsız olanı tərk edirlər.
İnnə hədə lə'acəbul ucəb. Və bu da ən böyük qəribəlikdir. Qalə bəzu sələf, sələflərdən biri deyir ki, İnni lə'əstəhi minəllah ən əsələhu dünyə və huvə yəmlikuhə, fəkəyfə əsəluhə mən lə yəmlikuhə. Bir mən Allahdan dünyanı istəməyi həyal edirəm, o özü dünyaya malik olduğu halda, necə edir mən dünyanı o malik olmayandan istəyim? وحصل لبعض السلف ضيق في معيشته حتى هم أن يطلب من بعض إخوانه فرأى في منامه قائلا يقول سلفlerden birine yani ruzisinde yaşayışında darlık hasil oldu hatta o yani kardeşlerinden birisinden istemeyi fikrine düştü ve o yuxusunda ona belə deyən kimsəni eşitdi yahsunu bil hurril muridi ila vecde indallahi ma yuridu ən yəmilə bi qalbihi iləl abidi. Yəni, azad insana heç yaraşarmı? Bir də vəcrə indəllah mə yürid. Əgər o insan Allah qatında istədiyini tapırsa, qəlbi ilə Allahdan qeyrisə, yəni bəndələrə yönəlmək ona yaraşarmı? Fəstəyqədə və huvə min əğlən nəsi qalbən və o oyandığı zaman artıq qəlbən ən varlı insanlardan olur. Və həmçinin nəyə görə? Yəni, yalnız Allahdan istəmək. Yəni, vacibdir. Ona görə ki, ən Allah yuhibbu ən yusrə. Və ona görə ki, Allah Teala istənilməyi sevir. Və yaqdab alə mən lə yəsəluhu. Və Allah Teala özündən istəməyənə qəzəbi tutur. Fə innə yuridu min ibadi ən yərqabu iləyhi. Allah Teala bəndələrindən istəyir ki, bəndələr ona yönəlsin və ondan istəsin və ona dua etsinlər və ona möhtaclığını göstərsinlər. Və yuhibbul mulhinə fi dua. Və həmçinin Allah Teala duada ilhah edənləri, yəni israrlı dua edənlər, davamiyyətli dua edənləri Allah Teala sevir. Və məxluqu qaliban yəqra an yusala li faqrihi və aczihi. Amma məxluq isə, yəni insan isə acizliyinə görə, möhtaclığına görə özündən istəniləndə bunu xoşlamır. İbn-i Səmmək deyir ki, لا تسأل من يفر منك من أن تسأله واسأل من أمرك أن تسأله. Sən səndən qaçandan istəmə. Hansı ki qaçır, istəməyəsən deyə səndən qaçır, ondan istəmə. واسأل من أمرك أن تسأله. Sən kimdən istə, o ki sənə əmr edib özündən istəməyi. Əbul Ətahiyyə deyir ki, Allahu yağdabu intaraqdə sualəhu və bunəyyü Ədəmə hinə yəsəlu yağdabu. Hinə yəsəlu yağdabu. Yəni, Allah Teala'nın sən istəməyi, Allah Teala'dan istəməyi tərk etsən, Allah Teala qəzəblənər, Adəm evladı isə istəniləndə qəzəblənir. Allah istənilməyəndə qəzəblənir, amma Adəm evladı isə istəniləndə qəzəblənir. كان يحيى بن معاذ يقول يا من يغضب على من لا يسأله لا تمنع من قد سألك يحيى بن معاذ dua edəndə belə deyərdi ey istənilməyəndə qəzəblənən yəni kim səndən istəyirsə istədiyinə ona mane olmayan istədiyini ver yəni duasını bu ilə müqəddiməsini gətirərdi həmçinin nə üçün yəni tək Allah Teala'dan istənilmək vacibdir Ona görə ki, Allah Teala yəni bəndələrindən bunu tələb edir. Və bunu istəyir ki, bəndələri özünə istəsinlər. Və hər gecə Allah Teala çağırar və deyər ki, Həl min səilin fəuqdiyəhu sualəhu. Yəni, məndən istəyən vardırmı, onun istədiyini verim. Həl min dəin fəəstəcibə ləhu. Və mənə dua edən varmı, onun duasını qabul edim. Və Qərə Sürə 186-cı ayda Allah Teala buyurur, Və ilə sələk ibadi anni fəinni qarib ucibu dəvətə dəi ilə dəən. Əgər qullarım səndən məni soruşsalar, mən onlara yaxınam, dua edənin duasını qabul edirəm. Fəyyü vaxtin dəahu l-əbdu vəcədəhu səmiyən, qaribən, mücibən, leysə beynəhə və beynə xicəb. Nə vaxt bəndə Allah çağırarsa, onu eşidən, onu yaxın və onun duasını qabul edən görər. Və görər ki, onunla Allah arasında heç bir pərdə yoxdur. Heç bir qapı yoxdur. Heç bir qapıçı da yoxdur. Və əmməl məxluq fə innəu yəmtəni'ul bil hicab vəl əbvab və yəsrul vusul iləyhi fi əğləbil əvqat. Amma insanlara gəldikdə isə onlarla insanlar arasında başqa pərdələr var, qapılar var və onlara çatmaq çox vaxt çətin olur.
Davus ataya deyir ki, rahimehullah, iyyaka an tatluba havaijeke ila men aghlaqa dunaka babahu ve yec'alu dunaha hijabahu. Sen özünü qoru sənə qarşı qapısını bağlayandan. Və aleykə bimən bəbuhu məfsuhun ilə yevmil qiyamə. Sən ondan istə ki, ehtiyaclarını onun qapısı qiyamətə qədər açıqdır. Amarakə ən təsələhu və vaadəkə ən yücibək. O sənə əmr etmişdir özündən istəyəsən və vəd vermişdir ki, sənin duanı qabul edəcək. Və rəə Meymun ibn-i Mehran ən nəs müştəmin alə bəbi bəd-ül umara fəqal. Meymun ibn-i Mehran insanların bəzi əmirlərin qapısının yanında toplaşdığını görəndə belə dedi. Mən kənət ləhu həcətun ilə sultan fə həcəbəhu fə innə buyutən rəhmən müfəttəhə. Yəni, kimin deyə ehtiyacı varsa sultana, yəni sultanın qapıları bağlıdır və rəhmənin qapıları isə açıqdır. Fəliyəti məscidən fəliyusalli rəqətəyini thümmə liyəsəl həcətəhu. Və buna görə deyə o məscidə gəlsin və iki rəkət namaz qılsın və ehtiyacını ondan istəsin. وكان بكر المزني يقول من مثلك يا ابن ادم بكر المزني رحمه الله deyirdi ki ey Adem evladı senin kimi kim ola bilər متى شئت تطهرت ثم ناجيت ربك ليس بينك وبين حجاب ولا ترجمه sən nə vaxt istəsən təmizlənirsən yəni dəstəmaz alırsan sonra Rəbbinlə danışırsan səninlə onun arasında heç bir hicab və tərcüməçi də yoxdur وسأل رجل بعض الصالحين أن يشفع له في حاجة إلى بعض المخلوقين فقال له أنا لا أترك بابا مفتوحا وأذهب إلى باب مغلق Bir kişi salihlerden birine istiyor ki, ona talep eder ki, ihtiyacı için yani vasıtacılık etsin. Kiminsə yanında vasitəçilik edəsin, şəfaat etsin və o da deyir ki, mən açıq qapını qoyaraq bağlı qapıya getmirəm. Yəni, açıq qapını tərk edərək bağlı qapıya, yəni məxluqdan istəməyə getmirəm. Və qalə Abdurrahman ibn Zeyd ibn Əsləm əsbəxnə dətə yəmmün fəqalət ummili əbi. Abdurrahman ibn Zeyd deyir ki, Bir gün sabahladıq, anam dedi ki, atama, vallahi mə fi beytikə şeyun yakuludu kəbi. Yəni, canlı bir şəxsin evimizdə yiyəcəyi bir şey yoxdur. Fəqamə fətəvadda və ləbisə xiyabə və thumə sallə fi beytiyi. Və atam dedi, qalxaraq dəstəmiz aldı və paltarını geyindi və evində namaz qıldı. Qalə fəltəfətət iləyə ummi. Anam mənə tərəf çöndü və dedi ki, innə əbət elə isə yəzid alə mətərə. Görürsən ki, atan bundan artıq hərəkət etmir. Fəxruc əntə, sən çıx. Fəxaraçdu, fəxadara bibəli sadiqun lənə təmmar və cüd ilə suqihi. Və mən çıxdım və fikrimə də dostum, yəni xurma satan düşdü və onun bazarına gəldim. Fələmmə rəani sahəbi və zəhəbəbi ilə mənzili fəatəməni. Və məni görən kimi, məni üzərimə qışlayanı çağırdı məni səslədi və məni evinə apararaq məni yedirdi. Summa axrəcəli surratən fiyhə tələsunə dinar min qeyri ən ədkürə ləhu şeyən min halini illə ibtidə minhu. Sonra pul olan, dinar olan kisə çıxartdı. Mən ona bunu heç xatırlamadan, halımızı söyləmədən. O özü çıxartdı və qal və dedi ki, iqra alə əbikə sələm, dedi ki, atına salam söylə və qul ləhu, ona de ki, innə cəalnə ləhu şirkən fi kulli şeyin min məccərinə və hədə nasibuhu minhu. Və ona de ki, biz ticarətimizdən onun üçün bir pay ayırmışıq və bu da onun payıdır. Və an şəqiq ilbəl qal, kuntu fi beyti qainə fəqali əhli. Və şəqiq bəlkə deyir ki, mən evimdə oturmuşdum, ailəm mənə belədir, yoldaşım. Tərəmə bihə uləyil atfal minəlcu. Və görürsən, uşaqlar deyə acdırlar. Və la yəhillü ləkə ən təhmil aleyhə mələ daqatə ləhum bihi. Yəni, onların gücü çatmadığı bir şeyləsən, deyə onları yükləyə bilməzsən. Qal fətəvadda, deyir ki, dəstəmiz aldım. Və kəni li sadiqun lə yəzəlu yüqsimu aleyhə billəy in yəkun li həcə ən ulimehu bihə. Və mənim də bir dostum var idi və mənə and verirdi ki, yəni bir ehtiyacım olduğu zaman mənə bildirməyi, yəni gizlətməməyi. Mənə and verirdi ki, bir ehtiyacı olduğu zaman onu mənə bildir, gizlətmə. Və o mənim fikrimə düşdü. Fələmmə xaracdu minəl mənzil mələtu bil məscid. Evimdən çıxdığım zaman məscidin yanından keçirdim. Fədəkartu məruvi ən Əbi Cəfər. Əbu Cəfərdən rivayət olunan mənim yadıma düşdü.
O demişdi ki, mən aradat lehu hacetun ilə məxluq fəlyəbdə fiyhə billəy əzzə və cəllə. Yəni, kimin ehtiyacı məxluqa ərz olarsa, düşərsə, o birinci Allahdan başlasın. Fədəxaltun məscid və salləytu rəkatəyini və məscidə daxil oldum və iki rəkat namaz qıldım. Fələmmə kuntu fittəşəvli ufriqə aleyyənnum. Fəşəhətdə olduğum zaman mənə evlilik birinə yuxu gəldi. Fəraitu fi mənəm ənəhu qilə yə şəqiq və yuxuda olduğum zaman mənə deyildi ki, ey şəqiq, ətədullu ibadə aləllah tümmətənsə, sən özün insanları Allaha yönəldirək özün Allahı unudursan, فَاسْتَيْقَظْتُ وَعَلِمْتُ أَنَّ ذَٰلِكَ تَنْبِيهٌ نَبَّهَنِي بِهِ رَبِّي və bildim ki, oyandığım zaman, yəni bu Rəbbim tərəfindən mənə bir, yəni diqqəti yönətməkdir. فَلَمْ أَخْرُجْ مِنَ الْمَسْجِدِ حَتَّى صَلَّيْتُ الْعِشَاءَ آخِرَةً مَنْصَرَفْتُ إِلَى الْمَنْزِلِ və məsciddən çıxmadan və işanı qurtardıqdan sonra, işa namazından sonra mənzilə qayıtdım. فَوَجَدْتُ الَّذِي أَرَدْتُ أَنْ أَقْصِرَ قَدْ حَرَّكَهُ اللَّهُ وَأَجْرَى لِأَهْلِ عَلَى يَدَيْهِ مَا أَغْنَاهُمْ. Deyim, həmən əvvəl fikrimə düşdüyüm insan artıq Allah Teala onu evimə yönəldib və ailəmə onu çatdırıb. وعن أسفاغ بن زيد قال فكست أنا ومن عندي ثلاثا لم نطعم شيئا. Deyir ki, mən və mənimlə olan 3 nəfər, yəni heç nə 3 gün idi ki, heç nə yemirdik. Xaracət iləy ibnətəy səğirə və qalət yə əbəti, əlcur. Yəni, evdə qalmışdım, yəni evdə 3 gün idi, heç nə yemirdik. Və kiçik qızım mənə gələyək, dedi ki, ey atacan, yəni aclıq, yəni aclıqdan, yəni dözə bilmir, fəətəytul midaa fətəvaddatu və su qabını, dəstəmaz aldığım, su qabını gətirdim və dəstəmaz aldım və 2 rəkat namaz qıldım. Və ulhimtu dua dəautu bihi və fi əxirihi və bir növ mənə dua ilham edildi və o dua ilə dua etdim. اللهم افتح علي منك رزقا لا تجعل لي احد علي فيه منا اللهم özün tərəfindən mənə bir ruzi bəxş et və heç kəsin də mənim üzərimdə minnəti olmasın. ولا لك علي في الاخره فيه تبع və qiyamət günü də yəni bir günahı olan bir iş olmasın. Yəni o ruziyə görə günah da qazanmayım. Bir rahmetikə ya erhamer rahimin. Ey rəhimlərin rəhimlisi, sənin rəhmətinlə bunu səndən istəyirəm. Thumma sarafu ila al-bayt fa ila bi ibnati al-kabir qad qamat ilayya wa qal fa evə qayıtdığım zaman gördüm ki, böyük qızım qalxaraq və belə dedi: "Ya abati ja'a ammi sa'a bi hadhihi surra min ad-dara'i wa hammal 'alayhi daqiq." Yəni əmim gəldi, yəni biraz öncə, yəni bu pullarla və bir də yəni bir hambal var idi yanında. Yəni un məşruqu ilə və həmməl aləy min kulli şeyin fissuq və başqa birisi isə, yəni bazarda nə varsa, bazarda olanlarını alıb gətirmişdi. Və qalə iqravu əxi sələm, dedi ki, qardaşıma salam deyin. Və qulu ləhu, ona deyin ki, ilə xtəcdə ilə şeyin fəd'u bi hədə dua təətikə həcətük, yəni bir şeyə ehtiyacın olsa bu dua ilə dua et, sənin ehtiyacın ödənəcəkdir. Qalə əsbəq, əsbəq deyir ki, vallahi mə kənə li əxun qatı, yəni mənə heç vaxt qardaşım olmuyor. Və lə ərif mən kənə hədəl qalibə, bu kim idisə onu da bilmirdim. Və ləkin Allah alə kulli şeyin qadir, lakin yəni Allah Teala hər şeyə qadirdir. İbn-i Rəcəb rəhiməllah deyir ki, yəni belə bir yəni hekayətlər çoxdur. Yəni bunu Kitab-ül Faraj Bədə Şiddə kitabında və Əbi Dünyanın başqa kitablarında tapmaq olar. Və sonra deyir ki, Varava Şeyx Abul Faraj fi tarix il kəbir. Abul Faraj öz böyük tarix kitabında isnadı ilə gətirir. Anil Həsən ibn Sufyan. Əl-Təsəvi, Əl-Hafiz, ənəhu kənə müqimə bimisr, mə cəmaəti min əshabi yəktubuna hədif. Hafiz, Əl-Təsəvi, o Misirdə bir dəstə cəmaatla, yoldaşları ilə orada qalmışdı və onlar hədis yazırdılar. Fəhtəcu fəbəu mə məum həttə ləm yəqələhum mə yubə. Onlar ehtiyac olduğuna görə özlərdə olan hər bir şeyi satırlar. Və baqav səhəsə əyyəm ciyan, 3 gün ac qalırlar, lə yəcidunə şeyən yəkulun, yeməyə heç bir şey tapmırlar. Və asbahu fil yəvmi rabə və qad əzəm aləl məsələl şiddəti darurə və 3-4. Gün zərurətin şiddətli olmasına görə, yəni qərara gəlirlər ki, istəməyə, kimdənsə nəsə istəməyə. Fəqtərəu alə mən yəsəlu ləhum və öz aralarına çöp atırlar, yəni kim bunu istəsin. فخرجت القرى على الحسن بن سفيان الفسوي يعني شوف حسن بن سفيان düşür قال تتحير o da deyir ki mən də heyrətləndim və dəhşətə gəldim və lem tusamihni nafsi bil mesela nəfsim mənə də istəməyə icazə vermədi fa adaltu ila zawiyati al masjid usalli rak'atayn tawilatayn wa ad'u Allah
və məscidin küncünə keçərək, yönələrək, orada 2 rəkat, uzun 2 rəkat namaz qıldım və Allaha dua etdim. Likəşfi durri və siyaqatil faraj və bu çətinliyin aradan qalxması üçün. Fələm əfra minəssalat həttə dəxələl məscid racul məu xadim fi yedi min dil. Elə ki, namazdan qurtarmışdım və bir kişi xidmətçi ilə daxil oldu və əlində də bir yaylıq var idi. Fəqalə mən minkum əl-Həsən ibn-i Süfyan, dedi ki, sizdən Həsən ibn-i Süfyan kimdir? Fərafaatu rəsi minəsülü və qultu ənə və səcdədən başımı qaldırdım və dedim ki, mən. Fəqalə innəl əmir ibn-i Dulun yuqriyikum sələm və təhiyyə və dedi ki, əmir ibn-i Dulun sizə salam deyir və sizdən qafil olduğuna görə və sizin halınızla maraqlanmadığına görə üzr istəyir. Və qad ba'ata ileykum bima yakfina faqat al-waqt və sizə indiyə ehtiyacınızı ödəyəcək mal göndərib və huwa zairun lakum qadan və sabah da sizi ziyarət edəcək və o öz sözü ilə sizdən üzr istəyir. Kullu wahidin minna surra fiha 100 dinar və hər birimizə də yəni bir kisə verdi içində də 100 dinar. Qalə fətəəccəbnə və səəlnəhu ani səbəb və biz deyə təəccübləndik, bunun səbəb barəsində soruşduq. Qalə innəhu kənəl yom nəimən fərə fərisən fil həvadi. O deyə yatmışdı və yuxuda, yəni bir atını gördü və dedi ki, qum fəədrikil Həsən ibn-i Süfyan və əshabəhu, get o Süfyan və onun yoldaşlarına çat, fə innəhu mundu sələs əyyəm ciyan fil məscidu fulayni, onlar üç gündən bəri filan məsciddə acdırlar. قال الحسن فشكرنا الله عز وجل واصلحنا احوالنا فبزي الله شكر etdik və öz halımızı düzəltdik və o gecə ikən o həmin şəhərdən Misirdən çıxdıq. Nəyə görə? Xəşyətə an yazurun al-əmir və qorxduq ki əmir bizi ziyarət edər. Fəyəttəli'un nəs alə əsrarinə və insanlar da bizim sirlərimizi bilər. Fəyəkunu dəlikə səbəbu irtifa'i isim və bu da deyə adımızın qalxmasına və şanımızın qalxmasına səbəb ola bilər. Və yəttətü dəlbinə u minər riyə və sümə və bununla da bir növ riyə və sümə, yəni eşitsinlər deyə yəni bu cür, yəni bu qəlibdən ola bilər. Və sonra Peyğəmbər s.ə.v hədisdə buyurur, İvə idə istəən təfəstəin billəh. Kömək istədiyin zaman da Allahdan istə. Kömək istədiyin zaman Allahdan istə. Ləmmə əmərə aleyhissələm bi hifzilləhi və təaruf iləkir rəxa və dəlikə huvəl ibadətü haqiqədə tümmə ərşədə ilə suəlilləh vəhdə və duahi. Peyğəmbər s.ə.v ona əmr etdiyi zaman, yəni Allahı qorumağı və firavan vaxtında Allahı tanımağı və bu özü, yəni həqiqətən ibadətdir və sonra tək Allahdan istəməyi, ona dua etməyi əmr etdi. Çünki dua özü də ibadətdir. Necə ki, Nu'man ibn Bəşirin hədisində gəlmişdir. Peyğəmbər s.ə.v sonra bu ayəni oxuyur. Və qal rabbukum ud'uni əstəcib ləkum. Rəbbiniz buyurdu ki, mənə dua edin, mən sizin duanızı qabul edim. Və sünən əsərlərinə gəlmişdir. Arşıda bəzələri ilə istiyanə billəyi vaxtı və hədə müntizə min qavlihi və bu da hardan çıxarılıb istiyanə Allah-u Teala'dan yardım istəmək İyyəkə nə'budu və İyyəkə nəstə'in ayəsindən və hiyə kəlimətun azimə və bu da əzəmətli bir cümlədir, ayədir. Cəmiətun yuqal və özündə çox şey əhatə edir. İnnə sirrəl kütübül iləhiyyə kulləhə tərcu iləyə və tədur aleyhə və ilahi kitabların sirrinin hamısı elə bu ayəyə qayıdır. Bu ayəyə qayıdır. Hətta İbn-i Qayyim Rahimallah yəni bu ayəyə barəsində 3 cür kitab yazıb. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Və fi istiyanətilləhi vəhdəv fəidətən. Yəni Allah Teala'dan kömək istəmək barəsində 2 fayda var. Birincisi, ənəl abdə acizun anil istiqlal bi nəfsi. Çünki bəndə müstəqil olaraq yəni ibadəti, itaəti yerinə yetirməkdə acizdir. Bəndə müstəqil acizdir. İkinci fayda odur ki, ənəu lə mu'inə ləhu alə məsalihi dinihi və dünya illə Allah azə və cəl və bəndənin dini və dünyalı işlərinə, məsləhətlərinə yardım edən yalnız Allah Teala'dır. Fəmən əənəhu Allah fəhvəl mu'an. Kim Allah Teala kimə yardım edibsə, həqiqətən yardımı olunan odur. Və mən xədələhu Allah fəhvəl məxzul və kim Allah kimi yalqız qoyubsa, həqiqi yalqız, rəzil olan odur. Hədislərə keçirsə, hədislə Peyğəmbər s.ə.v buyurur, İhris alə mən yənfəuq və istəin billəh və lə təciz və sənə mənfəət olan şeyə həris ol və Allah
Allahdan yardım istə və aciz olma. Və Peyğəmbər sallallahu alayhi və sallam da xutbəsində belə deyərdi və sahabələrinə belə deməyi öyrədərdi. Elhamdülillahi nestaînuhu və nestehdi. Elhamdülillah, yəni həmd Allah'a məxsusdur, ondan yardım istəyirik, hidayəti də ondan istəyirik. Həmçinin Muaz ibn-i Cəbələ radiyallahu anhüya əmr etmişdir ki, namazın axırında bu duaları tərk etməsin. Yəni, yəqul, Allahümə əinni alə zikrikə və şükrikə və husni ibadəti. Allahım, səni zikr etməyə və sənə şükr etməyə və sənə gözəl ibadət etməyə mənə yardım et. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin duasında keçərdi ki, Ya Rabbi, əinni və lə tu'in aleyyə. Ey Rabbim, mənə kömək et, mənə qarşı kömək etmə. Və həmçinin qunut duasında da Umar radiyallahu dua edərdi, Allahümme innə nəstə'inukə. Allahım, biz səndən yardım istəyirik. فالعبد محتاج الى الاستعانه بالله في مصالح دينه ودنياه. Yəni bəndə də bütün işlərində, dini və dünyəvi işlərinin hamısında, məsləhətlərində Allahdan kömək istəməyə ehtiyacı var. Və kədəlik yəhtəcül abd, və həmçinin bəndənin bütün dəhşətlərində, problemlərində, özü ilə Allah arasında olan hər bir problemlərində Allahdan kömək istəməlidir. وبكى عامر بن عبد الله بن زبير عند موته وانما ابكى على حر النهار وبرد القيام يعني صيام النهار وقيام الليل وقال اني استعين الله على مصرع هذا بين يديه عامر بن عبد الله بن زبير ölüm ayağında ağlayır və deyir ki mən yalnız o gündüzlərin istisinə və gecələrin soyuğuna ağlayıram yani gündüzlərin orucuna və gecələrin qiyamına ağlayıram. Və sonra dedi ki, və bu halım üçün, Allahın qarşısında olan bu halım üçün Allahdan yardım, kömək istəyirəm. Və sələflərdən biri deyir ki, Ya Rab, əcibtu limən yarifukə yarcu qayrat. Mən təəccüb etdim, ey Rab. Yəni, o kəsə ki, səni tanıyır, amma səndən qeyrisindən umur. وَعَجِبْتُ لِمَنْ يَعْرِفُكَ كَيْفَ يَسْتَعِينُ بِغَيْرِكَ Və həmçinin o şəxsi təəccüb edirəm ki, səni tanıyır və səndən başqasından yardım istəyir. Həsən radiyallahu anhu, Umar ibn-i Abdüləzzə yazaraq deyir ki, Həsən rahiməullah, Umar ibn-i Azlə, Həsən Abbas rahiməullah, لَا تَسْتَعِنْ بِغَيْرِ اللَّهِ فَيَكِلَكَ اللَّهُ اِلَيْهِ Sən Allahdan qeyrisindən yardım istəmə, Allah Teala səni ona həvalə, ona bıraxar, onun öhdəsinə bıraxar. Və bəzər demişdir, فَاسْتَعِنْ بِاللَّهِ وَاسْتَعِنُوا فَإِنَّهُ خَيْرُ مُسْتَعَانٍ Və sən Allahdan yardım istə və ən xeyirli yardım istənən də odur. Sonra Peyğəmbər s.ə.v. hədisdə buyurur, جَفَّ الْقَلَمُ بِمَا هُوَ كَائِنْ Yəni artıq, yəni qələm, yəni olduğu ilə qurumuşdur. Başqa rivayətə gəlir, رُفِيَةِ الْأَقْلَمْ وَجَفَّةِ الْكُتُبْ وَجَفَّةِ الصُّحُفْ Yəni qələmlər qaldırılmış və səhifələr qurulmuşdur. Yəni kullu kinayet an nufudil maqad. Yəni bu sözlər nədən kinayədir? Nəyi bildirir? Yəni artıq qədərin keçməsini və onların yazılmasını uzun müddətdən bəri qədərin yazılmasını bildirir. Fe innal kitab ila kutiba wa furiga min kitabati wa ba'da ahdu faqad rufiya'l aqlam. Əgər bir kitab yazılıbsa və yazılıb ondan qurtarıbsa, yəni o deməkdir ki, yəni qələmlər qaldırılıb və qələmlər quruyub. Yəni, onun yazdığı o mürəkkəb artıq o səhifədə quruyub. Və bu da ən gözəl kinayələrdən sayılır, yəni mənanı ifadə edən ən bəlağətli və buna da Quran və sünnə də dəlalət edir. Allah-u Teala hədis surəsi 22-ci ayədə buyurur, Mə əsabə min musibətin fil ardı və lə fi ənfusikum illə fi kitəb. Yəni, elə bir müsibət yoxdur ki, yerdə və göydə, yerdə və sizə baş verən Ham onların hər biri kitabda olmasın. Min qabli ən nəbraaha, onları yaratmazdan əvvəl. İnnə dəlikə aləllah yəsir. Və bunların hamısı Allah üçün çox asandır. Yəni, bunlar yaranmazdan əvvəl, yer, göy, yəni insanlar yaranmazdan əvvəl, bunların hər birisi artıq yazılmışdır. Və Haqq İbn Abbas radiyallahu anhudan deyir ki, İnnəllaha xaləqəl qaləmə fəəmərəhu liyəcriyə bi iznihi. Və Allah-u Teala qələm yarattı və ona öz izni ilə yazmağı əmr etdi.
Və izamil qaləmi qadri mə beynə səməy vəl ard və qələmin də böyüklüyü yerlə göy arası qədərdir. Fə qaləl qaləm bimə ya Rab əcri və qələm dedi ki, ey Rab, nə ilə yazım, nə yazım? Qalə bimə ənə xaliqun və kainun fi xalqi min qudrin av nəbətin av nəfsin av ətər və mən nə yaradacağımsa qiyamətə qədər bitkidir, nəfsdir, əsərdir, əməldir, rizruzidir, əcəldir, bunların hamısını yaz. Fəcərəl qaləm bimə huvə kain ilə yevmil qiyamə, qiyamət gününə qədər nə olacaqsa hamısını qələm yazdı. Səhih Müslimdə Abdullah ibn Amr'dan gəlir radiyallahu anhümədən Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnna Allah kətəbə məqadirəl xalayiq qablə ən yəxluqə səməvati vəl ardi xamsinə əlfə sənə. Allah-u Teala o yaranmışların yəni təqdirini, qədərini yazıb göyləri və yeri yaratmazdan 50 min il əvvəl. Göyləri və yeri yaratmazdan 50 min il əvvəl bunların yəni hamısı yazılıb. Sonra hədisdə keçir Peyğəmbər sallallahu aleyhi ve sellem sözü: "Fələv ennel xalqa cəmiən aradu an yənfəuka bi şeyin ləm yəqdihillahu ləkə ləm yəqdiru aleyhi." Əgər insanların hamısı sənə bir mənfəət vermək istəsələr, hansı ki onu Allah təala təqdir eləməyib, onlar ona qadir olmazlar. "Və in aradu an yədurruka bi şeyin ləm yəktubullahu aleyk ləm yəqdiru aleyhi." Və həmçinin onlar sənə bir zərər vermək istəsələr, əgər Allah təala onu yazmayıbsa, onlar buna qadir olmaz. يريد بذلك أن ما يصيب العبد مما يضر أو ينفع في دنيا فكل مقدر عليه. Fəbunullah qəstədir ki, yəni insanın başına gələcək o zərər, mənfəət dünyasında bunlar hamısı artıq təqdir olunub. Və la yumkun an yusiba ma lam yuktab lahu. Mümkün deyil o yazılmayan şeyin təqdir olunması, yəni baş verməsi. Və lo ijtihad ala zalika al-xalq kulluhum jami'. Bütün insanların hamısı çalışsalardı, əgər təqdir olunmuyorsa o mümkün deyil. Və qad dalla al-Quran ala misli hada. Artıq Quran buna dəlalət edib. Buna Tövbə surəsi 51-ci ayədə Allah təala buyurur: "Qul lən yusibana illa ma kataballahu lana." De ki, yəni Allahın yazdığından başqa bizə toxunmayacaqdır. Və həmçinin hədis 22-də "Mə əsabə min musibəti fil ardı və la fi anfusikum illə fi kitab." Yəni yerdə və sözünüzdə baş verən hər bir müsibət artıq kitabda vardır. Və aləm ən mədara cəmi hədil vəsi minə nəbi sallallahu aleyhi ibn Abbas alə hədil asrı. Və bil ki, yəni bu yəni tövsiyə, Peyğəmbər sallallahu aleyhi ve selləminə olan tövsiyə nə üzərində dövran edir? Bu əsas üzərində. وما بعد وما قبل متفرع عليه وراجع اليه فبundan əvvəldə olan sonra olan tövsiyədə buna qayıdır. Fa inna ida alim al-abd annahu lan yusma illa ma kataba Allahu lahu min khayr aw shar aw naf' aw dur wa anna ijtihad al-khalq kullum jami' ala al-khalaq al-maqdur ghayr mufid shay'an albatta. Əgər insan bilərsə ona toxunmayacaq Allahın yazdığından başqa xeyirdir, şərdir, mənfəətdir, zərərdir və insanlara hamısı çalışsa da bundan ötürü bunun əksinə çalışsalar, yəni onların çalışması heç bir fayda verməyəcək. Ulimə hineydin ənnəllahu təala vahdəhu vəddar. Və bununla artıq bilinir ki, tək Allahdır ki, zərər verən. Yəni zərər onun izni olmadan olmur. Mənfəət verən və həmçinin verən də mani olan. Fə avcəbə dəliklə abd təvhidə Rabbi. Yəni bu da bəndəyə nəyi vacib edir? Bu bilgi bəndəyə vacib edir ki, Allah-u Teala'nı təkləşdirməyi, kömək istəməkdə, istəməkdə, yalvarmaqda. Və ifradə o əydən bil ibəd və ta'adə. Bu da ondan tələb edir ki, bəndədən ibadətdə və itaətdə Allah-u Teala'nı təkləşdirməyi. Ləənnəl məbud innəmə yəqsidu bi ibadə cəlbəl mənaf və dəxil madar. Çünki deyir, insan ibadət etdiyi zaman, məbuda ibadət etdiyi zaman nə qəsd olunur? Onun mənfəətin cəlb olunması, zərərin dəf olunması. Və li hədə zəmməllahu subhanəhu mən yəbud mələ yənfə. Və buna görə Allah-u Teala mənfəət verməyənə və heç bir zərər verməyənə və ona ibadət edənlərə heç bir mənfəət verməyənə ibadət edənlər Allah-u Teala məzəmmətləmişdir. Və aydan fəkəsir minmən lə yuhaqqiqil iman fi qalbi yuqaddim ta'atı məxruq alə ta'atillə. Və həmçinin qəlblərində bir çoxları, qəlbində imanlarını həyata keçirməyənlər, imanlarını doğrultmayanlar məxluğun itaətini Allahın itaətindən üstün tuturlar, onu ondan mənfəət umaraq və ondan zərərin dəf olunmasını istəyərək. Fə ilə təhaqqaqal abdu təfərrudallah vəhdə bin nəf. Əgər bir insan yəqin olaraq bilərsə ki, yəni Allah-u Teala mənfəət verməkdə, zərər verməkdə, və mani olmaqda təkdir. Avcəbə dəlikə ifrada bittə. Bu ona nəyi vacib edər? Allahı ibadətdə və itaətdə təkləşdirməyi.
Əgər onu təkləşdirmirsə, onda insan bunu bilmir. Və yuqaddimu ta'atu alə ta'atil xalq və Allahın itaətini məxluqun itaətindən üstün tutar. Kəmə yücüb dəlik aydan ifradə usubanə bir istəyənədir və həmçinin bu ona vacib edər Allah-u Teala'nı kömək istəməkdə, yardım istəməkdə təkləşdirməyi. Və qad işləməyə təhədil vasiyyətul azim əl-cəm alə hədil umul mühimmə. Artıq bu tövsiyə bu kimi mühüm işləri, əzəmətli işləri özündə əhatə etmişdir. Fə innə hifzəl abdilillahi əzəruhu və hifzü hududihi. Yəni, bəndənin Allah'ı qoruması nə deməkdir? Onun hədlərini qoruması və onun haqlarını riayət etməsidir. Və huvə həqiqət ibadəti və bu da nə deməkdir? Ona qulluğun əsas mahiyyətidir. Və huvə əvvəl mə suddirət bi hədil vasiyyə. Və rütbə alə dəlik hifzullahi li abdihi. Və elə tövsiyənin əvvəlində də elə bu gəlmişdir. Allah'ı qoru. Və bunun üzərində nə yaranır? Əgər insan Allahı qoruyarsa, yəni Allaha olan ibadətini doğruldarsa, Allah onu qoruyar. Və huvə nihayət mə yətlubul abd min rabbihi və yuriduhu minhu. Və bu da bəndənin Allahdan istədiyi elə son şey elə budur. Summa aqqabə dəlikə bi zikri təarruf. Və bunun da ardınca nə gəlir? Və insan Allahı tanıması, firavan vaxtında tanıması, əminəmanlıq vaxtında Allahı tanıması və bu da Allahın şiddət vaxtında qulunu tanımasını tələbi vacib edir. Və hədə min təməmi hifzilləli abdi və daxilin fihi. Və bu da Allahın bəndəsini qorumasının tamamlığıdır və bura daxildir. İllə ən hələ şiddə ləmmə kənil ibad muddadinə fihə ilə mən yuarrifun və yufarrıcu anhu xüsusə bir zikrli hədə. Nəyə görə burada xüsusilə vurgulandı ki, kimdir firavan vaxtında Allahı tanıyarsa? Firavan vaxtında Allah tanıyarsa, şiddət vaxtında Allah onu tanıyar. Ona görə ki, şiddət vaxtında hər bir ehtiyaclı insan Allahı tanıyır. Və xüsusilə ona görə vurğulandı ki, insan firavan vaxtında seçilmək üçün, o müşriklərdən, kafirlərdən seçilməsi üçün firavan vaxtında Allahı tanımalıdır. Və fi hədil hələ yuxlusul müşrikuna dafi ilallahi vaxta. Yəni, şiddət vaxtında hətta müşriklər də ixlasına Allaha dua edirlər. Və yufriduna u bis suali və attaləbi. Və tək Allahdan istəyirlər. Li ilmihim ənnəu lə yəkşifu durra sivahu subhanə. Və bilirlər ki, o çətinliyi Allahdan başqa qaldıran yoxdur. Thumma yaudun əndə kəşfi durra anhu ilə şirki. Amma yenə müsibət aradan qaldırdıqdan sonra yenə şirkə qayıdırlar. Və buna görə Allah təala onları məzəmmətləmişdi. Nəyə görə? Çətinlikdə Allahı tanıyır və sonra şirkə qayıtdıqlarına görə. Fə amara sallallahu aleyhi və səlləm bi müxalifətin fi zəlikə bit təarruf ilallah. Və buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm də firavan vaxtında Allahı tanımaqla, ixlasla ona dua etməklə, itaat etməklə, ona yaxınlaşmaqla onlara xilaf çıxmağı, o müşriklərə zidd olmağı buyurdu, əmr etdi. Liyucu və dəlikə mərifətə ləhum fi şiddəti və keşfə anhum. Əgər insanlar da firavan vaxtında, əminəmanlıq vaxtında Allahı tanıyarlarsa, Allah da şiddət vaxtında onları tanıyar və düşdükləri çətinlikdən onları qurtarar. Summa aqqabə dəlikə bi zikri ifrad illəyi bu sual. Və bundan sonra da Peyğəmbər s.ə.v. buyurdu ki, yəni istədiyin zaman tək Allahdan istə. Və həmçinin kömək istədiyin zaman da tək Allahdan istə. Və dəlikə yəşməl hələ şiddəti və hələ rəxa. Bu hər iki halı əhatə edir. Həm şiddət vaxtını, həm də rahatlıq vaxtını, əminəmanlıq vaxtını. Thumma zəkərə bədə həli kulli əl-əsli cəmi. Və bundan sonra yəni əsas məsələni vurğuladı. Və huvə təfərrudullahi subhanahu bid-durri vən-nəfi vəl-ata. Yəni Allah Taala'nın zərər verməkdə, mənfəət verməkdə, verməkdə və mani olmaqda tək olması. Və ənəhu lə yusibul adə min zəlik kulli illə mə səbəqə təqdiru və qadahu ləhum. Və Allah Taala'nın əvvəlcədən təqdir etdiyindən başqa insanın başına, bəndənin başına heç nə gəlməyəcəkdir. Və ənəl xalqə kulləhum acizun an isal nəfin. Və insanların hamısı bir mənfəəti çatdırmaqdan və zərəri sovuşdurmaqdan yəni acizdirlər. Və təhqiqü həz yaxsı inqital abd an təalluqu bil xalq. Yəni bunu doğrultmaq nəyi tələb edir? İnsanın məxluqdan qırılmasını, məxluqdan qırılaraq, insanlardan qırılaraq, yəni Allaha bağlanmasını. Və an sualin və isti'anətin və rəcaihin bi cəlbi nəf'i və dəf'i durrin. Və həmçinin mənfəəti cəlb etməkdə, zərəri dəf etməkdə onlardan istəməkdən çəkinməyi, yardım istəməyi və həmçinin onlardan ummamağı tələb edir. Və xovu min irsali durrin əv mən. Və həmçinin də tələb edir ki, onlardan qorxmamağı. Yəni onlar nəsə zərər toxundurarlar və yaxud da hansı bir mənfəətin qarşısına girərlər. Və dəlik yəstəlzimi ifadə Allah subhanahu bittaa. Və bu da nəyi tələb edir? İtaətdə və ibadətdə həmçinin Allah-u Teala'nı təkləşdirməyi. Və ən
Tuqaddima ta'at ve la ta'atil mahluk. Allah'a olan itaati mahlukun itaatinden üstün tutmağı. Ve en yuttaqa sakatu ve en kana fi sakatul halk. İnsan çekinmeli ve hemçin talep eder ki insan, yani Allah'ın gazabından çekinmeli. Allah'ın gazabından korkmalı. Hatta bunda bütün insanların gazabı olsa bile. Və bir hədisdə gəlir, hədisdə də zəiflik var. İnnə min da'fil yəqin ən tardan nəs bi səxatillə. Ən turdin nəs bi səxatillə. Həqiqətən deyil, yəqinliyin zəifliyindədir ki, Allahı qəzəbləndirərək insanları razı salmağın. Və ən təhmədəhu alə rizqillə. Allahın verdiyi ruziyə görə onları tərifləməyin. Və ən tədumməhum alə mələm yu'tikə Allah. Allahın sənə vermədiyinə görə onları məzəmmətləməyindir. İnnə rizqəllâh lə yəcürru hirsə haris və lə tərudduhu kərahəti kəri. Ya Allahın ruzisini həris olanın, o şiddətli istəyəni hərisliyi gətirmir. Və həmçinin də o istəməyəni istəməməsi də Allahın ruzisinin qarşısını almır. Və mə əhsənə qovlu bağdıhim. Bir şair dinci güzel demiştir. Feleyteke tahlu vel hayatu meriratun ve leyteke tarda vel enamu gıdabu. Yani insanlar, yani gazabli olsalar bile, kaş gidiysen razı kalasan. Ve leytellezi beyni ve beyneke amiru ve beyni ve beynel alemine harab. Kaş ki benimle senin aranda olan deyir. Temir olunsun, yakşı olsun ve benimle insanlar arasında olan harab olsa da hiç olmaz. İla sahha minkal vuddu fel kulli heyyunun. Eğer senden yani sevgi hasıl olduysa her bir şey asandır. Ve kullullezi fevkat turabi turabı ve torpağın üzerinde olan her bir şey de torpaqdır. Fəmən təhəqqəq ənə kullə məxluqun fəvqa turabı fəhvə turab. Əgər insan yəqin olaraq bilsə ki, torpağın üzərində olan hər bir şey torpaqdır, fə keyfə yuqaddimu alə ta'ati şeyin minə turab, alə ta'ati rabbil ərbab. Belə olduğu halda necə yəni aləmlərin Rəbbini itaatini torpağa üstün tutur. Torpağın itaatini aləmlərin Rəbbini itaatindən üstün tutur. Əm keyfə yurdu turabi səxatillə. Necə deyir o insan torpağı Allahı qəzəbləndirərək razı salır. Yəni insan özü də yəni torpaqdan yarandığına görə və dəllal Quran alə hadəl əsl və Quran da bu əsasa dəlalət etmişdir. Allah Taala'nı verməkdə və həmçinin mane olmaqda təkləşdirməyi bir çox ayələrdə onlardan Fatır surəsi 2-ci ayədə Allah Taala buyurur: "Mə yəftəhillahu lin-nəs min rəhmətin fələ mümsikə ləhə və mə yumsiku fələ mursilə ləhu min bə'di." Əgər Allah Taala sənə rəhmətindən, lütfindən əta edərsə, heç kəs onun qarşısını ala bilməz. Əgər Allah Taala mane olarsa, heç kəs səni ona göndərə, o mərhəmət, o lütf sənə göndərə bilməz. Yunus surəsi 107-ci ayədə Allah Taala buyurur: "Və in yəmsəskəllahu bidurrin fələ kəşifə ləhu illə hu." Əgər Allah sənə bir zərər toxundurarsa, onu ondan başqa heç kəs qaldırmaz. Və in yuridkə bi xeyrin fələ rəddə li fədli. Allah Taala sənə bir xeyir istəyərsə, heç kəs də onu qaytara bilməz. Və həmçinin Zümer surəsi 38-ci ayədə Allah Taala buyurur: "Qul əfəraytum mə təd'ūna min dūnillāhi." De ki, sizin Allahdan qeyri ibadət etdikləriniz. "İn arādani Allāhu bidurrin hal hunna kāshifātu durri?" Əgər Allah Taala mənə bir zərər toxundurmaq istəsələr, istəsə, əgər onlar o zərəri qaldıra bilərlərmi? "Əv arādani bi rəhmətin." Və yaxud Allah mənə bir rəhmət əta etmək istəsə, "Hal hunna mumsikātu rəhmətī?" Onlar Allahın rəhmətinin qarşısını ala bilərlərmi? "Qul hasbiyallāh alayhi tayawakkalul mutawakkil." De ki, Allah mənə kifayətdir, ona mütəvəkkül edənlər, ona təvəkkül edirlər. Və həmçinin Yunus surəsi 71-ci ayədə İmkanə kabur aleykum məqami və təzkiri bi ayəti illəhi fəaləllahi təvəkkəldu. Burada Nuh aleyhisselam qövmünə deyir ki, əgər deyir, mənim sizin aranızda qalmağım və Allahın ayətlərini sizə xatırlamağım sizə ağır gəlirsə, mən deyir Allah təvəkkül etdim. Onda siz deyir, şəriklərinizlə birlikdə qərar verin. Və açıq aydın bunu söyləyin. Sonra mənə də möhlət vermədən haqqında istədiyiniz şeyi bəyan edin. Yəni, hökmü verin. Mən sənə deyə Allaha təvəkkül etdim. Və həmçinin başqa ayədə Hud surəsi 54-56-cı ayələrdə qalə inni uşşidullaha və şədu ənni bərimmə tuşşiqun. Mən Allaha şahid tuturam və siz də şahid olun ki, mən sizin şərik qoşduqlarınızdan uzaqam. Min duni fəkidunu cəmiyyətun mələtun durun. Yəni Allahdan başqa hamınız mənə deyə hilə qurun və möhlət də verməyin. İnni təvəkkəltu aləllahi rabbi və rabbikum. Mə min dəbbəti illə hu əxidu minasiyyətiyə. İnni rabbi alə sıratı müstəqim. Mən deyə Rəbbimə təvəkkül etdim. Rəbbimə və sizin Rəbbinizə və elə bir canlı heyvan yoxdur ki, onun ixtiyarı Allahın əlində olmasın. Həqiqətən Rəbbim düzgün yoldadır. İnşallah bununla kifayətlənir. Allah təala kifayətlənsin. Əsəlləyi Məhəmmədə və aləyhi və səlləm.